Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bugün Saxırdalan şəhərində belə bir 4 otaqlı həyət evi çəkib təqdim eləməyə gəlmişəm. Evimiz tam təmirli evdir. Deməli, daxil oluruq evimizin həyətinə. Evimizin belə bir həyəti var. Yerləşdiyi yer Xırdalanda hündür və quru ərazidə yerləşir. 119 nömrəli marşrut evin yaxınlığından keçir. Daxil oluruq evimizin içərisinə doğru. Evə daxil olduqda, deməli, burada solda yerləşir evimizin qonaq otağı. Belə bir qəşəng qonaq otağı var. Həqiqətən də gözəl zövqlə təmir olunub. Yeri laminatlı divarlarla halaboy vurulub. Burada yerləşir evimizin sanitar qovşağı. Bura evimizin ikinci otağıdır. Burada yerləşir evimizin üçüncü otağı. Gördüyünüz kimi pəncərənin önü hamısı açıq, heç bir maliyyə kəsmir. Burası evimizin mətbəxidir. Mətbəxin özü də normal ölçüdədir. Həyətin bir daha çəkib göstərirəm. Evimizin çöl darvazası. Qazı suyu işıqı çəkilib, aşağı tam hazır vəziyyətdə olan evdir. Deməli, üç otağı çəkdim. Otağın biri də burada yerləşir. Demək olar ki, iki otaq yerləşir. Bir otaq burada yerləşir. Bir otağı da belə. Həqiqətən qiymət də yaxşı qiymətdir. Demək olar ki, üç otaq qiymətinə satılır. Evimizin qiyməti 55 min manatdır. Real müştəriyə təbii ki, endirim olunacaq. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışlarınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın, gələk, çəkliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmaq unutmayın. Sağ olun, sağlıqla qalın.